Salamlar dəyərli izləyicilər, zəhmət olmasa videonu bəyənin ki, xəbərlər hər kəsə çatsın və videonun aşağısından Qarabağ Azərbaycandır yazın. Gələn aydan etibarən yeni inşa olunan çox mərtəbəli yaşayış binalarına qaz sayğacları pulsuz quraşdırılacaq. Konkret AZ-ın mətbuat AZ-a istinadən verdiyi məlumatına görə, bu barədə Azərqaz İstehsalat Birliyinin baş direktoru Ruslan Əliyev Facebook səhifəsində etdiyi canlı yayım zamanı məlumat verib. Ruslan Əliyevin sözlərinə görə, artıq heç bir sahibi vətəndaşdan qaz sayğacına görə ödəniş tələb edə bilməz. Qurumun rəsmisi bu cür binalardan ev alan vətəndaşları diqqətli olmağa və aldanmamağa çağırıb. Qeyd edək ki, bu vaxta kimi sahibləri sayğacları Azərqazdan satın alırdılar. Ruslan Əliyev deyib ki, bəzi imk rəhbərləri də bundan sui-istifadə edərək 70-90 manatı aldıqları sayğac üçün mənzil sahiblərindən 10-15 dəfə çox məbləğ tələb edirdilər. Ermənistanda əhalinin sürətli şəkildə ölkəni tərk etməsi prosesi davam edir. Ermənistanın Nefs.an portalının məlumatına görə, ölkənin Zvartnots və Şirak hava limanlarında 2021-ci ilin iyun ayında sərnişin axını ümumilikdə 200.534 nəfər təşkil edib. İyun ayında hava yolu ilə ölkəyə gələnlərin sayı 355.952 nəfər olub. 2021-ci ilin iyun ayında hava yolu ilə öləni tərk edənlərin sayı isə 416.054 nəfər təşkil edib. Beləliklə, təkcə 2021-ci ilin iyun ayında və yalnız statistikası açıqlanan Zvartnots və Şirak hava limanlarından hava yolu ilə ölkəni tərk edənlərin sayı gələnlərdən 60.102 nəfər çox olub. Qeyd edək ki, Ermənistan əhalisinin ölkəni tərk etməsi problemi ölkədəki acınacaqlı sosial-iqtisadi vəziyyətlə əlaqədardır. Statistik rəqəmlər uzun illərdir ermənilərin ölkədəki korrupsiya, rüşvətxorluq, ağır və dözülməz həyat şəraiti və istən cana gələrək başqa ölkələrə miqrasiya etdiyini göstərir. Prezidentin Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarının yaradılması ilə bağlı imzaladığı fərman Azərbaycanın Ermənistan üzərində təkcə hərbi müstəvidə yox, həm də diplomatik müstəvidə böyük qələbə qazandığını bir daha sübut etmiş oldu. Ölkə başçısının imzaladığı bu fərman ilə Ermənistan özünün ənənəvi olaraq strateji müttəfiqi hesab etdiyi Rusiyanı indi daha uca səslə ittiham etməyə başlayacaq. Yeni Sabah az xəbər verir ki, bu sözləri millət vəkili Elman Nəsirov deyib. Elman Nəsirov sözlərinə görə, ermənilər bütün istiqamətlərdə məğlub olduqlarının fərqindədirlər. Bu ölkənin yeganə çıxış yolu əməkdaşlıq istiqamətində konkret əməli addımlar atmaqdır. İrəvan elə bilirdi ki, delimitasiya və demarkasiya tədbirləri çərçivəsində tüm öz qüvvələrini sərhədə yerləyəcək. Ancaq Peskov məlum açıqlaması ilə onları məyus etdi. Bəlli oldu ki, nə belə bir niyyət var, nə də buna ehtiyac. Eyni zamanda Prezident İlham Əliyev Azərbaycanın iqtisadi rayonları ilə bağlı məlum sənədi imzaladı. Bu sənədin özü də Ermənistanda şok effekti yaradır. Sənəddə Xankəndi və Zəngəzurla bağlı məqamlar var. Bütün bunlar Ermənistanda artıq belə bir mövqe formalaşdırıb ki, Azərbaycan öz tarixi ərazilərini geri qaytarmaq niyyətindədir. Açansa bu proses qaçılmaz xarakter alacaq. O yüzdən ermənilər böyük təşviş içindədirlər. Halbuki Azərbaycanın heç bir dövlətə ərazi iddiası yoxdur. Azərbaycan ərazi bütövlüyünü bərpa edib, iqtisadi rayonları artırır, həmçinin Zəngəzur dəhlizinin açılması ilə bağlı əməli addımlar atır. Bu dəhliz bizim üçün strateji əhəmiyyətlidir. Eyni zamanda Ermənistan da bundan uduş əldə edəcək. Politoloq hesab edir ki, Azərbaycanın Rusiya ilə olan strateji tərəfdaşlıq münasibətləri də Ermənistanı narahat edir. Avropa İttifaqının Azərbaycanla daha yaxın münasibətlər qurmaq istəməsi Ermənistanın hər iki tərəfi bir-birinə qarşı qoymaq siyasətinin iflasa uğraması deməkdir. Yeni Sabah az xəbər verir ki, bunu Reportun Rusiya bürosuna Moskva Dövlət Universitetinin kafedra müdiri politoloq Aleksey Fininko bildirib. Politoloqun sözlərinə görə, Ermənistanda əvvəlcə Serj Sarkisyanın, sonra da Nikol Paşinyanın iqtidara gəlməsi ilə əhali arasında Cənubi Qafqazda ay üçün ən mühüm tərəfdaş ölkənin məhz Ermənistan olduğu barədə səhv qənaət yaranmışdı. Ermənilər elə bilirdilər ki, hər münaqişəli vəziyyətdə Avropa İttifaqı və NATO məhz onların yanında olacaq. Hətta Qarabağ münaqişəsi ilə bağlı Azərbaycanın bütün ay proqramlarından çıxarılacağı barədə fikir vardı. Amma bütün bu gözləntilərin tamamilə əksi gerçəkləşdi.
Ekspert bildirib ki, Avropa İttifaqı tam pragmatik mövqe tutaraq strateji cəhətdən potensialı olmayan, həm də münaqişəni davam etdirməyə çalışan Ermənistanla yox, geniş ehtiyatlara da, konkret iqtisadi nailiyyətlərə də malik ölkə olan Azərbaycanla əməkdaşlıq etməyə üstünlük verir. Azərbaycanla münasibətləri genişləndirmək üçün Avropa İttifaqı həmin ölkə ilə iqtisadi və nəqliyyat bağlantılarını qurmalı yaxud daha da təkmilləşdirməlidir deyə Rusiyalı politoloq vurğulayıb. İranlı jurnalist Farnaz Faşi İran vətəndaşlarının Ermənistana getmək üçün uzun növbələrdə dayandıqlarını əks etdirən görüntülər paylaşıb. Axar Az xəbər verir ki, jurnalistin sosial şəbəkə hesabında paylaşdığı görüntülərdə İran-Ermənistan sərhəd keçid məntəqəsində həddən artıq sıxlıq olduğu, eyni zamanda insanların uzun növbələrdə saatlarla gözlədikləri əks olunub. Jurnalist bildirib ki, bütün bunların səbəbi İranlıların COVID-19-a qarşı vaksin vurdurmaq istəyidir. Belə ki, İranda artıq 5-ci dalğanın başladığını, hökumətin yürütdüyü bərbad siyasət nəticəsində ciddi panika yaşandığını və vaksinasiyanın normal getmədiyini iddia edən jurnalist İranlıların vaksin üçün Ermənistana getməyə məcbur olduğunu vurğulayıb. Yayılan videoların birində isə İranlıların açıq havada şənlik keçirdiyi, diskoteka təşkil etdiyi və əyləndiyi görünür. Jurnalist iddia edib ki, bu şəxslər vaksin vurdurmalarını qeyd edirlər. Xatırladaq ki, Ermənistanın özü vaksinasiyada heç də ürəkaçıcı yerdə deyil və əhali sayı ilə götürdükdə bu ölkə yoluxma və ölü statistikası baxımından dünyada ən acınacaqlı yerdədir. İran isə fevral ayından vaksinasiyaya başlayıb. Bu ölkədə Rusiya, Çin, Britaniya vaksinləri ilə yanaşı ölkənin özünün istehsal etdiyi COV İran Bərəkət vaksini də 12 iyundan tətbiq edilir. Fransanın Kilesu kommunasında soyuq silahla hücum olub. Axar Az xəbər verir ki, bu barədə ölkənin Daxili İşlər Naziri Gerald Darmanin Twitter hesabında məlumat verib. Məlumata əsasən, hücum ticarət mərkəzində baş verib. Telefon danışıq məntəqəsində müştəri işçi ilə təqdim edilən hesab üstündə dalaşıb və sonra ona bıçaq zərbəsi indirib. Müştəri münaqişəyə müdaxilə edən şəxsi də bıçaqlayıb. Hücum edən şəxs saxlanılıb. Yaralılardan birinin vəziyyəti ağır kimi qiymətləndirilir. Qeyd edək ki, ötən gündə Marseldə silahlı hücum olmuşdu. Diplomatik korpusun nümayəndələrinin Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhərinə səfəri başa çatıb. Konkret Az xəbər verir ki, bu barədə Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Twitter hesabında qeyd edib. Diplomatik korpuslarla Azərbaycanın mədəniyyət paytaxtı Gözəl Şuşaya səfərimizi başa vurdu. Səfirlər dağıdılmış mədəniyyət abidələri barədə yerindəcə ilk mənbədən məlumat aldılar və bərpa qoruma planlarına dair qeydlər apardılar. Ziyarətdə iştirak edənlərə təşəkkür edirik, parəsmisi bildirib. Qeyd edək ki, ötən gün diplomatik korpus nümayəndələrinin Şuşa şəhərinə səfəri təşkil edilmişdi.